başlayaq. Unit 8-in Around the World Geography, coğrafiya bölməsi ilə tanış olaq. Bizim dərsimiz hansısa bir forumda uşaqların yazdığı kommentlərlə başlayır. Gəlin görək kommentlərdə biz nələri oxuyacağıq. İlk öncəki postumuz nə deyir? Posted 2 days ago. 2 gün əvvəl, yəni post edib, dərc olunub. Gəlin oxuyaq. I am just thinking about forests and about why people are cutting down trees to create fields. Mən deyir, sadəcə deyir, meşələrin və insanların meşələrdəki ağacları qıraraq səhra yaratmağı haqqında düşünürəm. Fields nə deməkdir? Sahə, çöl, cutting down da nə deməkdir? Kəsmək. I learned in school that there is a deforestation in Mexico because people want to make fields for meat production. Məktəbdə deyir öyrəndim ki, Meksikada meşələrin qırılması baş verir, çünki insanlar ət istehsalı üçün tarlalar salmaq istəyirlər. Bu sözümüz isə nə deməkdir? Meşələrin qırılması, meşələrin yox olması. I am very cross about it. Mən buna deyir, çox əsəbləşmişəm, deyir, əsəbləşdim. How do you feel about deforestation in your countries? Meşələrin məhv olması haqqında, deyir, öz ölkəniz haqqında necə deyir, nə düşünürsünüz, nə hiss edirsiniz? Növbəti tapşırığımıza baxaq. Sonya yazıb, bir gün əvvəl. I am from to the Amazon. Mən Amazondanam. Deforestation is a big problem here too. Meşələrin qırılması burada da deyir, böyük bir problemdir. I am cross too. Mən də deyir, həmçinin əsəbiyəm. And I am worried about the water in the atmosphere. Və deyir, mən atmosferdəki deyir, sudan, nəmdən deyir, çox narahatam. When we cut down trees, we get less rain. Biz deyir, ağacları deyir, nə vaxt kəsiriksə, onda deyir, daha az yağış əldə edirik. The Amazon needs the rain. Amazonun nəyə ehtiyacı var? Yağışa ehtiyacı var. Növbəti tapşırığımıza keçək. Posted 4 hours ago. 4 saat əvvəl post olunub. When we cut down the trees, animals die. Deyir ki, biz ağacları deyir, kəsəndə heyvanlar neyinir? Ölürlər. Okay. I am from Borneo and lost over 100,000 Bornean orangutans between 1999 and 2015. Mən deyir, Borneodayam və 100,000 Bornean orangutanları 1999 və 2015-ci illərdə deyir, nə olmuşdular? Yox olmuşdular deyir. İtirmişik. And we don't want to lose more. Biz deyir, daha artığını, daha çoxunu deyir, neynəmək istəmirik, itirmək istəmirik. Orangutans are so interesting. Orangutanlar çox deyir, maraqlıdırlar. However, they need forests to live. Where can they go without the forests? Amma onların yaşamaq üçün meşələrə ehtiyacı var. Meşələr olmadan onlar hara gedə bilərlər? Burada isə loss itirmək deməkdir, lost itirdik, təxminən belə sözlərimiz var. Çox da burada yeni sözlərimiz yoxdur. Aha, növbəti tapşırığımıza da baxırıq uşaqlar. Növbəti tapşırığımızda da yenə postumuz var. Dərc olunub 2 saat əvvəl. I live in Uganda and we are losing a lot of our forests. Deyir, mən Ugandada yaşayıram və meşələrimizin çoxunu itiririk, deyir. Look, bax. Burada bir informasiya lövhəsi göstərir bizə. In the million hectares, milyonlarla hektardır. 1990-cı ildə bu qədər olub, indi isə 2015-ci ilə qədər bu formaya düşüb. Görə daha deyir, nələrdən danışır bu uşaqda. Aha, deyir ki, it is really bad. Bu həqiqətən də pisdir. From 1990 to 2005, we lost about 63%. Biz deyir, bu həqiqətən pisdir. 1990-cı il və 2005-ci illərdədir. Təxminən 63% deyir, biz itirmişik. We need them forests for our food and our home is here. Biz yeməyimiz üçün və dağlarımız üçün bizim meşələrə ehtiyacımız var. And we use plants for medicines. Və deyir, dərmanlar üçün də deyir, biz bitkilərdən istifadə edirik, medisin
dərmanlar. My family and I need the forest to live. So I am really worried. Nə deyir burada? Mən deyir ailəm və mənim deyir meşədə yaşamağa nədir? Ehtiyacım var. Buna görə də deyir çox həqiqətən də narahatam. Belə. Bu bizim mətnlərimiz, yeni sözlərimiz də çox yox idi. Növbəti bölməmizdə isə, səhifəmizdə isə həmin mövzulara uyğun suallara cavab tapacağıq. Nə deyir? Onlayn formu deyir. Oxuyun və doğru cavabları tapın. How many trees or topics are there in the text? Mətndə deyir, neçə mövzu vardı? Mövzu nə idi? Yalnız bir idi də, meşələrin qırılması var. How many answers does the main post have? Nə qədər deyir əsas postun deyir cavabları var idi. Yəni əsas post hansı idi uşaqlar? Baxın bu idi və oradan isə cavablar 1, 2, 3. Onda onların nə idi? Cavabları idi. Deməli 3 nəfər də ona cavab vermişdi. Who wrote the main post? Birinci deyir əsas postu deyir kim yazmışdı? Baxın uşaqlar əsas postu yazan Warren idi. Baxın bu. Okay, what is the topic of the conversation? Mövzunun söhbətin deyir, əsas deyir mövzusu nə idi? Cutting down trees. Ağacların kəsilməsi. Aydındırmı? Bu da bizim bölməmizin cavabları. Növbətdə də deyir ki, bizdən nə istəyir? Read the online forum and listen the message teenagers with what they are worried about. Yəni biz artıq bunu dinləməyə ehtiyac yoxdur. Mən siz üçün oxudum. Deyir onların sözlərini oxuyun, yeniyetmələrin və birdən üçüncü A, B, C-ni birləşdirin. Sonya deyir nədən danışırdı uşaqlar? Sonya orada biz baxırıq ki, baxaq Sonya hansı idi uşaqlar? Baxın bu idi. Sonya nədən danışırdı burada? Sonya burada əsasən yağışdan, sudan danışırdı, düzdürmü? Deməli onda Sonya hansına birləşdirəcəyik? C variantına birləşdirəcəyik. Yaxud da elə burada C də yaza bilərik. İkinci Nur. Nur nədən danışırdı? Baxın, burada Nurda nələrdən də? Oranqutanlardan, heyvanlardan danışırdı. O haqda narahat olurdu. Deməli, Nur da 2 də A variantına uyğunlaşır. Növbəti Uqandada olan isə insanlardan danışırdı. Çünki onların da nəyə aid idi? Deyirdi ki, bizim insanlardan narahatam, ailəsinin bizim nəyə ehtiyacımız var? Meşəyə ehtiyacımız var, dərman hazırlayırıq və s. Bu formada cavablarımız var. Burada tapa bilərik. Aha, növbəti üçüncü tapşırığımız isə yenə də message words bol qara hərfli sözləri bir-birinin əksi iləndir. Opposite nə deməkdir? Əksi ilə match eləyin, yəni qruplaşdırın. Cut down trees aşağıda deyir ki, ağacları əkmək. O nə ilə antonim olar? Plant D variantı. Yəni əkməklə. Burada kəsməkdir, burada becərmək, əkmək. Less rain, az yağış, daha az yağış. Əksi nə olar? More. Baxın bu. B variantı. Animals da, heyvanlar ölür. Burada ölümün də əksi nədir? Live, life, yaşam, canlı. Lose nədir? İtirməkdir. Find də nədir? Tapmaqdır. Bu da, mən burada niyə buna cavabda dəqiqəm yazmadım? Birbaşa sözü yazım. C variantı da odur. Yəni cut down kəsmək, plant yetişdirmək, less az, daha az, more daha çox, die ölmək, live yaşamaq, lose itirmək, find isə nədir? Tapmaqdır. Bir-birinin antonimlərini tapdıq. Növbəti tapşırığımızda isə true, false, explain yaz, choose. Then compare with your partner. Deyir, doğru və yanlış olaraq yaz, öz deyir seçimini izah elə və deyir öz parta yoldaşınızla müqayisə aparın. Nə deyir burada? Yəni bu isə bizim özümüzə qalan bir belə deyək cavablardır. Məsələn üçün deyir ki, Warren writes about why people cut down trees in Mexico. Deyirdi ki, Warren neyinirdi deyir? İnsanların Meksikada ağacların kəsilməsindən danışırdı. Bəli, deyirdi, there is deforestation in Mexico because people want to make fields more meat. Növbəti ikinci tapşırığımızda isə deyir, Sonya ilə Nur deyir, eyni qitədəndirlər. Baxırıq görürlər hardadılar.
Borneo, biri isə Amazondan idi. Amazon Cənubi Amerikadadır. Borneo isə məncə Asiyadan, Cənub-Şərqi Asiyadan deməkdir. Onda burada olacaq nə? False. Burada yazacağıq yalan. There is more water in the soil after deforestation. Daha çoxdur yağış olur deyir. Ağaclar kəsiləndə xeyr, bu da yanlışdır. Orangutans lose their homes when the forest is destroyed. Məhv olduqdan sonra orangutanlar yəni itirdilər. Bəli, bu doğrudur. Some medicine are from plant. Bitkilərdən deyirdi nə? Dərman düzəltmək olur. Bəli, doğruydu. Daha sonraki deyir answer the question. Suallara cavab verin deyir. Opinions are və facts are. Burada nə deyir? What a person think, insanlar, opinions are, fikirlər nə idi? İnsanlar nə düşünürdü? Və yaxud da what you can prove deyir, nəyisə sübut edirsən, bu yox idi. Faktlar isə bu idi ki, what a person think, insanlar nə düşünür? What you can prove, sən nə sübut edə bilərsən, nə edə bilərsiniz? Fakt budur. Write the fact and opinion in the sentence below in your notebook. Bu deyir, qeyd dəftərinizə aşağıdakı faktla bağlı, sentez cümlə faktla bağlı bir qeydlər gedin. Bunu özünüz yazarsınız. Uşaqlar nədir? Orangutans are so interested. Orangutanlar çox maraqlıdır. Və they need the forest to live. Buna baxmayaraq deyir, lakin onların nəyə ehtiyacı var? Meşə ehtiyacı var yaşamaq üçün. Bunu özünüzdən yaza bilərsiniz uşaqlar ki, bəli, heyvanlar meşələrdə yaşayır, onlar ağaclarda gəzməyə xoşlayırlar. Bu formada cavablar yaza bilərsiniz. Read the online form again and write two other facts in your notebook. Deyir, 2 dənə də deyir, formu da yenidən oxun və 2 dənə də faktı qeyd dəftərinizə yazın. Məsəl üçün, baxın, burada nə faktı vardı uşaqlar? Baxın, faktın biri, Ugandada olan dostumuzun, bax, bu cümləni yaza bilərsiniz. Təxminən deyirdi, 1990-2005-ci illərdə 63%dir. Ugandada nə yoxdur? Nə itiriblər? Meşələri itiriblər. Bu bir. İkinci, baxın, Borneo'da 1999 və 2015-ci illər arasında 100 mindən yuxarı orangutanların itirilməsindən danışır. Bax, bu cümləndə ikinci, belə deyək, cümlənizdə onu qeyd dəftərinizə yazın. Üçüncü tapşırığın çalışması ola bilər. Və burada ikinci videoya da baxa bilərsiniz. Burada how animals habitat similar to our homes. Necə belə heyvanlar da deyir, necə deyir, məskən salırlar bizim evlərimiz kimi. Which two sea animals are in the video? Hansıdır ki, dənə dəniz heyvanı görürsünüz videoda. Bunları da videoya baxdıqdan sonra dəftərlərinizə qeyd edə bilərsiniz. Belə, bu qədər. Sağ olun. Növbəti dərsdə görüşənə qədər.